Buna kağıt kalem verin. Yaz. Mən kənd Xudahəd, xalqın elçisi Qatır Məmmədin qabağında söz verirəm ki, kəndə qayıdan kimi, Qara Təpə cəmaatının malını özünə qaytaracağam. Yaz, yaz. İkinci, mənə məxsus olan Malqaradan bir camış, bir inək, 5-10 qoyun özümə saxlayıb, qalanının hamısını kasıb küsuba paylayacağam. İnsafın olsun, Məmməd. Bizi acından qırdırma. Mən də adamam axı. Sən adam deyilsən, kənd xuda. Heyvansın. Üçüncü. Cənab qubernator. Mən sizi xəbərdar eləmək istəyirəm. Mən sabah parlamanda sizin siyasətin əleyhinə çıxış eləyəcəyəm. Bilmək olarmı niyə? Siz Qatır Məmməd hərəkatın adı quldur hərəkatı isə bilirsiniz. Sizcə onunla başqasının arasında heç bir fərq yoxdur. Tamamilə düz buyurursunuz. Siz nədə mənlə razı deyilsiniz? Mən sizinlə əslə razı deyiləm. Mən Qatır Məmmədin tələblərində heç bir qanunsuzluq görmürəm. Vicdanını itirmiş dövlət xadimlərini çoxdan işdən qovmaq lazım idi. Sizin işçilər xalqın dərisini soyurlar. Onlar heç kəsə məhəl qoymurlar. Hətta mənim kimi ziyalıları da onlar qiymətləndirmirlər. Vergilərin bu qədər artırılmasını neylə izah edə bilərsiniz? Cənab qubernator. Özünüz deyin, Qatır Məmməd daha çox soyğunçuluq edir, yoxsa sizin çinovniklər? Özünüz deyin. Olmaya bolşeviklər firqəsinə yazılmışsınız, cənab Səlimov. Məni yalnız millətin taleyi düşündürür, cənab qubernator. Siz boşboğazlıq və loğalıq edirsiniz, cənab parlaman üzvü. Əgər Qatır Məmmədin əlinə keçsəydiniz, böyük məmnuniyyətlə boğazınızdan asardı. Sizə yazığım gəldiyi üçün mən Qatır Məmmədi boğazından asmaq istəyirəm. Və inanın ki, asacam. Bunun üçün lazım gəlsə, vergiləri iki dəfə deyil, lap 10 dəfə də artırmağa hazıram. Bilirsiniz ki, Bakı kommunası daha yoxdur. Bolşeviklərlə qutardıq. General Thompson istəmir ki, sizin kimi bir şəxsiyyət dar ağacından asılsın. Nə qədər gec deyil fikirləşin. İtdən soruşurlar, niyə hürürsən? Deyir, qorxuduram. Bəs quyruğun niyə əsir? Deyir, çünki özüm qorxuram. Belə bir məsələ eşitmisən, mayor? General Thompson'a mən nə deyə bilərəm? Əvvəla, bunu ona qaytararsan. Bir də generala deyərsən ki, bizdə mərd adamın adı mərd qalır, namərdin qəbrini də daşqalaq eləyirlər.